məktəbdən başladı təbii ki. Məktəbə gəlmişdilər. 10-cu sinifdə oxuyurdum. Heç özüm də inanmırdım ki, düşə bilərəm. Bu layihə əslində mənə bir möcüzə kimi gəldi. Bir gün dərsdə idik, müəllim dedi ki, bəs hansısa bir layihədən gəliblər. Müəyyən imtahanlar oldu, mərhələlər oldu. Və orada zərflər paylandı, məktublar. Onu evə aparanda, yəni elə də inanmırdılar. Əvvəlcə tək gəldim, imtahanlardan keçdim. Sonra bacımı adını yazdırdım, o da gəldi, imtahanlardan keçdi. Qardaşım da mənə belə bir təklif elədi ki, sən də gəl. Orada bir anket doldurduq. Bundan sonra mərhələlərdən keçdim. Gəldim, imtahandan qəbul oldum. Bir neçə yüz nəfərdən biri oldum da, belə deyim. Əslində çox böyük təsadüf nəticəsində layihə iştirakçısı oldum. Birinci bizə məktəbdən dedilər, yəni direktorumuz idi ki, belə bir layihə var, pulsuz bir il müddətində hazırlayacaqlar. Sonra ailələrimizə məlumat gəldi, məktəbimizə. Ailələrimiz razıdır ya yox. Birinci layihəni keçmişik, ikinci, sonra üçüncüsünü keçdim və 50 nəfərdən biri oldum. Heç xəbərim də yox idi belə bir layihədən. Müəllim yönləndirdi və mən gəldim bura, qəbul oldum. Şəxsən mənə dostlar verdi. Xəyallarımı qurduğum o gələcəyim, parlaq gələcəyimi əsasını qoymağa. Mən də bu layihənin davamçılarından olum. Yəni davam etsin, yəni bitməsin. 11-ci sinifdə oxuyan hər hansı bir şagirddən fərqləndim. Bu qədər aktivlik heç özümdə gözləmirdim. Bundan əlavə psixoloji məsləhətlər, universitet vaxtı hazırlıqda köməkçimiz oldu bizim bu layihə çox. Hər an, hər saniyə bizimlə oldular. Layihə mənə nə qazandırdı? Qısaca desək, gələcək inan və ümid. Belə bir müdrik atalar sözü var ki, səbir ümidin təməli, ümid isə xoşbəxtliyin açarıdır. Və layihə mənə həmin o açarı qazandırdı. Düzdür, layihədən əvvəl də həkim olmaq istəyirdim. Amma ümidim az idi. Amma bu layihəyə daxil olduqdan sonra həmin ümidimi artırdı. Şəxsən mənə yeni bir başlanğıc, yəni həyata baxışım dəyişdi, elmə, təhsilə baxışım dəyişdi, yeni dostlar qazandım. Təşəkkür edirəm hamısına ki, mənə bu layihəyə qəbul edilər, arxamızdan yanımda bizə dəstək oldular. Əsasən məsuliyyəti öyrətdi. Çünki mən adətən yəni lazım olduğum yerlərə gecikirəm. Bu mənim mənfi cəhətlərimdən biridir. Məsuliyyəti öyrəndi, dərslərə vaxtında çatdırırdım özümü. Vasitəçi olmaq çox gözəl bir şeydir. Yəni kimlərsə mənə vasitə olubsa, mən də çalışmalıyam ki, kiməsə vasitəçi olum, onun üçün yol açım. Bizdə görüşlərə getdikdə, səyahətlər oldu da, orada natiqlərin çıxışları olurdu və bizə deyilirdi ki, hər 50 nəfərdən bir seçilmisinizsə, yəni o 50 nəfərin, qalan 50 nəfərin məsuliyyəti sizin boynunuzdadır. Yəni layihə bu məsuliyyəti bizə hiss elətdirdi ən əsası. Mənim nəticəm zəif oldu. Yenə də qəbul elədilər ki, bəlkə nəsə ola bilər də, çalışsam ola bilər. Buna görə də məsuliyyət böyük düşürdü də, yəni mən üzərimə. Həm qardaşım məsuliyyəti var idi ki, onun sözünü yerə salmalı deyildim də. O çox istəyirdi ki, mən bura qəbul olum. O elə mənə motivasiyalar verirdi ki, oxumalısan, çalışmalısan. Ailəmiz yəni də bunu səndən gözləyir də. Buna görə mən üzərimə düşən vəzifəni demək olar ki, yerinə yetirməyə çalışdım və qəbul oldum sonunda. Artıq həmin dövrlər elə idi ki, mən ya oxumalı idim, ya da işləməli idim. Mənə artıq qovumlardan demişdilər ki, gəl sənə iş düzəldə, işlə, oxumağı neyinirsən. Həmin vaxtı mən artıq oxumağı buraxmışdım, heç nə eləyə bilmirdim. Həmin vaxt belə bir şey gəldikdən sonra artıq yeni bir günəş doğdu sanki. Bizə belə bir şərait yaratdılar. Şükürlər olsun, bura qədər gəlib çatdıq. Hər şey çox gözəl oldu. Hər şeyə görə çox təşəkkür edirəm. Bizə belə bir qapı açdınız, bizi sevindirdiniz. Hər şeyə görə təşəkkür edirəm. İlk növbədə təhsilimi təmin elədi, hazırlaşmam universitet üçün. Və sosiallaşa bildim belə daha çox və əsas yaxşı dostlar qazandım, yəni ailə qazandım, elə bir şey qazandım. Çox yaxşı, xeyirli, yəni bir layihədir. Əlbəttə iştirak olaram, dəstək olaram hər cür. Hər zaman, yəni dəvət olunan yerə getmək əlbəttə ki, boynumuzun borcudur. Əgər yaxşı bir yerdirsə, məsləhətli bir layihədirsə, əlbəttə qaça-qaça gedirəm bura.
Layihə mənə çox şey verdi əslində. Özümü tanımağa kömək oldu. Yeni tanış olduğum insanlarla çox tez kontakta girməyi öyrətdi. Ən əsası keçirilən sessiyalarda dünya görüşümü artırmaq üçün çox kömək oldu mənə. Əslində 17 yaşında nə edə biləcəyimi mənə göstərdi ki, yəni yaşın az olmasına baxmayaraq böyük işlər görmək olacağını göstərdi, yəni məni özümü tanıtdırdı. Səmimi dostlar və böyük bir ailə verdi. Bundan sonra gələcəkdə də inşallah bir olar. Düzünə qalsa mənə məsələn bu qədər yaxşı hazırlaşmaq imkanım olmayacaqdı. Bir yaxşı hazırlaşa bildim, istədiyim yerə düşə bildim. Sonra yaxşı bir ailə qazandım. Düzünə qalsa həm layihədəkilər, həm də kursdakılar çox səmimi insanlardılar. Həm də yeni nə qədər dost qazanmışam burada. Ətrafımda bəzi insanları tanımış oldum. Dünya görüşü dəyişdi. Həm də ki, bəzi yaxşı xoş anlar da yaşadıq. Universitet qazanmasam da dostlar qazandım. Gələcəyini qur layihəsini qazandım. Yəni oradakı insanları qazandım. Mənə çox şeylər verdi. Yeni dostlar, yeni tanışlar. Sonra dərs verdi, universitetə qəbul olmaq verdi, gələcək qurmağı verdi. Biz bu layihənin onsuz da bir qrupunu yaratmışıq. Onu davam edəcəyik, Allah qoysa inşallah. Xeyir işlər görmək üçün də belə bir işlər. Layihə rəhbərlərinə təşəkkür edirəm, müəllimlərimə hamısını çox istəyirəm. Nə yaxşı ki, var.